Sure Nisa ayə 3 ta 5. Əuzu billah mineşşeytanirracim. Pənah aparıq Allaha dərgahdan qovulan şeytanın şərrilərindən. Və in və əgər xiftum qorxasız, əlla tuqsidu ədalət riayət eləyənməyəsiz fil yetama yetimlərdə fənkihu pəs nikah eləyin ma tabə ləkum o ki pak olub sizin üçün minən nisai xanımlardan məsna 2 dana və sulasə və 3 dana və rubaə və 4 dana. Fəin pəs əgər xiftum qorxasız əlla təədilu ədalət riayət eləyənməyəsiz fəvahidətun bəs bir dana və ma mələkət və o ki malik olub əymanukum sizin əllərinizə zalikə bu dediyimiz ətna yaxındır əlla təulu təəddi eləməyəsiz və atun nisaə və verin xanımlara sədəqatihinnə öz kəbinlərin nehlətən borc halətində fəin pəs əgər tibnə keçələr ləkum sizin üçün ən şeyin bir şeydən minhu o məbləğdən nəfsən özləri fəkuluhu pəs yiyin onu həniyən məri'a quvara halətdə və la tu'tu və verməyin süfəhaə səfihlər üçün əmvaləkum öz mallarınızı əlləti belə ki cəələllah qərar verib Allah ləkum sizin üçün qiyamən onların başı üstündə vərzuquhum və ruziləndirin onları fiha ondan vəqsuhum və libaslandırın və qulu və deyin ləhum onlar üçün qəvlən mərufa yaxşı danışıq. Sədəqəllahul əliyyul əzim.